Ey insan, sen fanisen. Sen fanisen, unutma. Zəngin yaradıcılığa malik Xumar Qədimovadan xəbər var. Son vaxtlar bir-birinin ardınca yeni mahnılar təqdim eləyən Qədimova daha bir səsli küylü nəğməyə imza atıb. Sabahı düşünmədən yaşayırsan gününü, kədəri düşünmədən keçirirsən ömrünü. Çox maraqlı bir mövzuya toxunduq bu dəfə. Bu bəşəri bir mövzudur. Hər sabah şükretməyi unudursan düzdür. Ya dünyanın boynuna atırıq. Ey dünya, sən fanisən. Amma biz düşünmürük ki, biz özümüz faniyik. Ey insan, sən fanisən. Sən fanisən, unutma. Dilimizin əzbəridir. Amma həyat davam eləyir. Əşi boş ver, həyat davam eləyir. Amma biz o anda düşünmürük ki, biz faniyik. Hər nəğməsində, ifasında böyük mesajlar olan məşhur ulduz bu dəfə də tam fərqli bir mövzuya müraciət eləyib. İnsanın fani olduğunu insana çatdırmaq üçün bizim çox gənc, gözəl bir qızımız Xədicə xanımın sözlərinə "Ey insan, sən fanisən" və bu şeirə mən gözəl bir musiqi bəstələdim. Musiqi Xumar Qədimova. Sanki ömrümüz aranjuman Mahir İbrahimovdur. Sonra böyük zəhməti olub burada Əvəz Muradovun, Bəxtiyarın, nə bilim Zahid orada canlı instrumentlə çox burada əziyyətlər çəkildi. Nəhayət bizim gözəl kompozisiyamız hazır oldu. Sanki ömrümüz sonsuz, həyat davam edir deyəniz. Ey insan, sən fanisən. Sən fanisən, onu yaradıcı heyəti bir-bir dəyərləndirən Qədimova tamaşaçılarını da unutmadı. Onları görün, necə qiymətləndirdi. Ümumiyyətlə, məni sevənlər, Aysel, hamısı savadlılardır. Maşallah, hamısı dərrakəli, düşüncəli, daxili aləmi zəngin adamlar. Biz duyanlar üçün oxuyuruq. Sanki ömrümüz sonsuz, həyat davam edir deyəniz. Ey insan, sən fanisən. Təbii ki, mesaj çatacaq insanlara. Əgər çatmasaydı, bu qədər Xumar Qədimova fanatları, Xumar Qədimova sevənləri olmazdı və Xumar Qədimova da olmazdı. Ünvanı çox böyük olan bəstədən kimlərə pay düşmür ki? Şöhrətdən başı dönənlər, gözü ayağının altını görməyənlər, şahlıq, şəhzadəlik sevdasına düşənlər, siz də fanisiz. Mən hər şeiri götürüb oxuyanda, ona musiqi bəstələyəndə fikirləşirəm ki, bu mahnıda mən nə demək istəyirəm insanlara? Təbii ki, o belə dik gəzənlərə, dünya mənim deyənlərə demək istəyirik ki, ey insan, sən fanisən. Sən fanisən, unutma. Kimlərin ki başını döndərir o dediyin, bilmirəm hansı hallar döndərir, onlara da mesajda, onlara da tərbiyəvi olar yəqin ki, bu gözəl nəğməmiz ki, ey insan, sən fanisən, başın dönməsin, sonra yıxılarsan başın daşa dəyər. Ehtiyatlı ol. Yox, heç vaxt. Heç vaxt döndərməyibdir. Çünki mən hər bir halda dediyim kimi insanın faniliyini dərk eləyirəm və məhz bu şeiri də bəstələməyim, oxumağım o sözü ki, insanın faniliyini dərk eləməyimdən doğdu və oxudum. Sanki ömrümüz sonsuz, həyat davam edir deyən. Sən fanisən, sən fanisən, onu unutma.
Bəs görəsən fəlsəfi dəyərlərə söykənən bu bəstənin məhz bu günlərdə işıq üzü görməsi təsadüfdürmü? Qabaqdan da çox müqəddəs bir ay gəlir, Ramazan ayı gəlir. Ramazan ayı münasibətindən bütün xalqımıza gözəlliklər arzulayıram. Allah bizi qorusun və bu mahnını yəqin ki Ramazan ayı boyu dinləyəcəklər. Ey insan, sən fanisən. Sanki ömrümüz sonsuz, həyat davam edir deyəniz. Ey insan, sən fanisən, sən fanisən onu. Diqqətimizi çəkən daha bir məqamsa, müsahibə üçün Xumar xanımın daşın üzərində oturması oldu. Əvvəla özüm rejissorluq bitirmişəm. Mən xoşlayıram belə eyni cür olmasın, biraz sadə, fərqli. Mən istədim ki, pləkəndə biz oturaq, burada da görsətmək istədim ki, ey insan, sən fanisən, otur yerində. Sanki ömrümüz sonsuz. Hər zaman dəyərli işlərə imza atan Xumar Qədimovanın səs-küylü xəbərlərini elə Star Life-da gözləyin. Bu həftə Xumar Qədimova ailənizin Xəzərində sizi daha bir proqramdan salamlayacaq. O, bütün evdəkilərə salam deyəcək. Nə gözəl. O, ruh insanıdır. Sevilməyin səbəbi insanlar üçün qapalı qalmaq, qaranlıq qalmaq. Onda insan maraqlı olur. Bəzən özünün də öz içinə baş vura bilmədiyi fərqli bir insandır. O, Xumar Qədimovadır. İnsanlar üçün məncə ilə Xumar adı yetərlidir. Bu həftə Xəzər TV-də izləməyi unutmayın. Sən mənimsən. Dedin, bitdi.